İki tərəfli, üç pilləli komanda gələcək təliminin ssenarisinə uyğun olaraq Naxçıvan qarnizonu qoşunları müxtəlif döyüşə hazırlanma dərəcələrinə gətirilib, birləşmə və hissələr təlim döyüş həyəcan siqnalı ilə qaldırılaraq cəmləşmə rayonlarına çıxarılıb. Xüsusi qoşun növlərinin birləşmələrinin də cəlb edildiyi təlimdə müasir rabitə və avtomatik idarəetmə sistemlərindən istifadə etməklə idarəetmənin bir məntəqədən digərinə ötürülməsi, mübadilə axınından səmərəli istifadənin məşqi həyata keçirilir. Ərazidə qərargahlar tərəfindən müdafiə və hücum əməliyyatları planlaşdırılır. Təlimdə əsas diqqət düşmənin qəfil hücumunun qarşısının alınması və təxribat diversiya qruplarının məhv edilməsi zamanı qoşunlar arasında qarşılıqlı fəaliyyətlərin idarə olunmasında qərargahların və zabitlərin peşəkarlığının artırılmasına yönəldilir.